Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyi tərəfindən Kürdəmir rayonunda 18 kilometr uzunluğa malik Ərəb Qubalı, Çöl Qubalı, Məhərrəmli avtomobil yolunun yenidən qurulması işləri artıq sonuncu mərhələ üzrə icra olunur. Başlanğıcını Bakı-Ələt-Gürcüstan Respublikası ilə Dövlət Sərhədi avtomobil yolunun 170-ci kilometrliyindən götürən Ərəb Qubalı, Çöl Qubalı, Məhərrəmli avtomobil yolunun əhatə etdiyi yaşayış məntəqələri 4000-ə yaxın əhalinin yaşadığı 3 kənddir. Bu kəndlər arasında nəqliyyat əlaqəsi çox pis vəziyyətdə olub, çünki torpaq və çınqıl örtü əsaslı yolla gediş-gəliş çox çətin olub. 18 kilometr uzunluğa malik avtomobil yolu boyu deformasiyaya uğramış örtüyün bərpası məqsədi ilə zəruri yerlərdə yol yatağı qazılaraq çıxarılıb. Genişləndirmə işləri aparılmaqla 10 metr enində yeni yol yatağının inşası istiqamətində addımlar atılıb. Yol yatağı hazır olan hissələrdə yol əsasının tikintisi işləri həyata keçirilir. Bu tədbirlərin icrası ilk növbədə Ərəb Qubalı, Çöl Qubalı, Məhərrəmli marşrutu üzrə yaşayan əhalinin rahatlığını təmin edir, onların mənzil başına təhlükəsiz çatmalarına imkan yaradır. Bundan başqa yolların bu cür müasir səviyyəyə çatdırılması təkcə yol üzərində olan kəndləri deyil, ümumilikdə həmin rayonun sosial-iqtisadi inkişafına töhfə verir və yol boyu yerləşən yaşayış məntəqələrində sakinlərə əlavə iqtisadi imkanlar açır. Yol boyu avtonəqliyyat vasitələrinin normal hərəkətini təmin etmək məqsədi ilə avtobus dayanacaqlarının tikilməsi, yol nişanı və məlumat verici lövhələrin, həmçinin siqnal dirəklərinin quraşdırılması işlərinin aparılması da layihə üzrə nəzərdə tutulur.